Salam, hər birinizi salamlayıram. Mən 327 nömrəli tam orta məktəbin bioloji müəlliməsi İsmirova Mustafaeva. Mövcud vəziyyətdə tədris faizisinin dayandırıldığı, hazırlıqların təxirə salındığı Miranda, öz vaxtından da səmərəli istifadə edərək həm şagirdlərə, həm də abituriyentlərə kömək məqsədi ilə bu kanalı açmaq qərarına gəldim. Hər birimiz evdə qal, sağlam qal şüarına əməl edərək öz təsirimizi davam etdirə bilərik. Yetər ki biz bunu istəyək. Məqsədim bioloji bu test toplusu 2019 birinci hissədə olan çətin tapşırıqların və məsələlərin tam izahlı həllini verməkdir. İndi isə keçək iç bölmələrdə olan məsələlərdən birinə. 55-ci tapşırığa baxırıq. Yaşıl quşmamırının gametofit nəslinin 2 somatik hüceyrəsinin, qışın protalının 3 rizoid hüceyrəsinin və çələmin 4 tozcuq borusu ilə hərəkət edən gametlərinin xromosom dəstlərinin cəmi neçə olar? Uşaqlar, bu tapşırığı yerinə yetirməmişdən öncə siz nəyi bilməlisiz? Yaşıl quşmamırının gametofit nəsli nədir? Bunun üçün mən sizə şəkil üzərində göstərəcəm bu yaşıl quş məmrə bitkisidir. Bilirsiniz ki, yaşıl quş məmrə bitkisi iki evli bitkidir və erkək və dişi fərdlər yan-yanaşı bitirlər və onların hər biri haploid xromosom dəstinə malikdir. Bəs indi baxaq görək gametofit nəsl nədir, sporofit nəsl nədir? Gametofit nəsil üzərində gametlər əmələ gələn nəsil, gametofit nəsil, sporlar əmələ gələn nəsil isə sporofit nəsil hesab edilir. Məs bu 55-ci tapşırıqda isə bizdən gametofit nəslin soruşur. Gametofit nəsil deməli üzərində gametlər olan nəsil. Gametlər olan nəsil isə dişi bitkinin özüdür. Yəni yaşıl quş mamırının özüdür. Yaşıl quş mamırının özünün xromosom dəsti haploiddir. Və məsələdə bizdə e, somatik hüceyrəsini soruşur. Yəni somatik soma bədən deməkdir, bədən hüceyrəsini soruşur və e, dişi bitci və erkək bitci fərqi yoxdur. Hər ikisinin xromosom dəsti haploid saydadır və haploid sayda olduğuna görə İndi biz baxaq görək ki, burada gametofit nəslin neçə hüceyrəsini deyir? Gametofit nəslin görürsüz? 2 somatik hüceyrəsindir. Somatik hüceyrəni, yəni bədən hüceyrəsini. Yaşıl quş məmrinin özü haploiddir. Ona görə biz yazmalıyıq necə? Yazıram. Nömrə 55 2 dənə hüceyrə istə 2 dənə somatik bədən hüceyrəsi deyir və hər birinin e, deməli dəsti haploiddir. Yəni 2 olacaq. 2 dənə də hüceyrə deyir. Daha sonra keçirik e, qəşinin protalının 3 rizoid hüceyrəsi. E, Qəşiyə baxırıq. Qəşinin şəklini göstərmək istəyirəm sizə. E, bu uşaqlar e, yetcin bitcididir. Yəni qıjı bitkisidir. Qıjı bitkisinin özü sporofit nəsildir. Çünki onun yarpağının altında sporancilər olur. Onun çərsisində isə miyoz bölmə nəticəsində sporlar ətrafa tökülür. Yəni sporlar olduğuna görə qəj bitkisinin özü sprofit nəsil hesab edilir. Ancaq bizdə isə məsələdə protalını istəyir. Protal baxırıq, sporlardan inşaf eləyir. Spor haploiddir. Spor haploid olduğuna görə protal da haploiddir və e, protalın rizoidinin hüceyrəsini soruşur. Protal özü haploiddirsə, təbii ki, onun e, rizoidi də haploiddir olacaq. Və məsələnin həllində bizdə protalın 3 rizoid hüceirləsini deyir. Protalın 3 rizoid hüceyrəsi, yəni hər biri də enkromosomdasında malishdi eləyəcək 3n. Daha sonra keçirik Kələmin 4 tozcuq borusu ilə hərəkət edən gametlərin xromosom dəstlərinin cəmi. Kələm bilirik ki, örtülü toxumlu bitkidir. Hər bir örtülü toxumlu bitcinin tozcuq borusu olur və tozcuq borusu ilə 2 sperim hərəkət eləyir. Baxaq, bu tozcuq borusudur uşaqlar və 2 ədəd sperim hərəkət eləyir. Ancaq məsələnin şərtində isə bizdə 4 ədəd tozcuq borusunu soruşur. Deməli, bir tozcuq borusunda, bir tozcuq borusunda 2 sperm hərəkət eləyir. Hər birinin də xromosom dəsti haploiddir. Bəs 4 tozcuq borusunda neçə sperm hərəkət eləyəcək? X. X də bərabərdir 8 sperm. Səciz spermin hər birinin də xromosom dəsti n-dir. Yəni haploiddir. Deməli 8n. Və məsələnin həllində, şərtində isə bizdən bunların cəmini soruşur. 2-nin üzərinə gəlinsin 3n, üzərinə gəlinsin 8n bərabərdir 13n. Yəni b variantı.